Bazar iqtisadiyyatı araşdırmalarına görə yüksək maaşlı sahələrdən biri də mühasibatlıq sahəsidir. Müasir Azərbaycan reallığına əsasən, işini peşəkar şəkildə bilən mühasibə hər bir müəssisədə ehtiyac duyulur. Çünki hər bir müəssisə üçün vergi, idarə etmə və maliyyə çotunun aparılması mütləqdir. Siz də bu gəlirli və bir o qədər də maraqlı sahə olan mühasibə çotunu dərindən və peşəkar şəkildə öyrənmək istəyirsinizsə, mütləq Edikompani təhsil şirkətinə müraciət etməlisiniz. Dərslərimiz mühasibə çotu və audit üzrə mütəxəssis, bugünə dək 100-dən çox mühasib yetişdirmiş Mehraç Abdurrahmanlı tərəfindən tədris olunub. 4 modullu tədris prosesindəsiniz. Praktiki mühasibə çotu, vergi çotu, kadrların çotu və 1C8.3 proqram üzərində bütün çot əməliyyatlarının aparılmasını öyrənəcəksiniz. Bununla əlavə, bütün növ portallarla Emas, EGOV, E-Sosial üzərində işlərin aparılması da tədris prosesimizə daxildir. Sonunda isə Universal Edikompani sertifikatı əldə edəcəksiniz ki, bununla da həm özəl, həm də dövlət müəssisələrində işləyə bilərsiniz.